Uşaqlar, həndəsənin əsas anlayışı dərsini izah edəcəyəm bu günlər sizə test toplusundan. Birinci misalda deyilir ki, bucaq YBC-ni tapın. Baxırıq əvvəlcə təpədə duran hərfə. Qıraqdaşılar Y, C-di, təpədə B durub. Deməli, bizdən Y, B, C. Bu kör bucağı istəyir. Bu kör bucağı tapmaq üçün də burada həmişə kvadrat şəklində olanda bilin ki, bu 90 dərəcədir, düz bucaq demək istəyir. Bu da 40 dərəcə. 90 dərəcə ilə 40 dərəcənin cəmi YBC bucağını verir. Deməli, YBC bucağı olur 130 dərəcə. 5-ci misalda deyilir ki, BD şüası ABC düz bucağından onun 18.5 hissəsini təşkil edən ABD bucağına ayırır, DBC-ni tapar. Baxın, BD şüası ABC-nin 18.5 hissəsini təşkil edən bir bucağa ayırdı. Gördüyünüz kimi bu bucağa ayırıb və ABC bucağı düz bucaq olduğuna görə 90 dərəcənin 18.5 hissəsi olur. 90/18 vurulsun 5, 25. Bu bucağı x-imiz, yəni bu bucağı tapdıq ki 25-dir. X-imiz 90 dərəcə idi. Çünki düz bucaqdır. Bizdən də B D, B, C-ni istədiyinə görə D, B, C-dir bu bucaqdır. Təpəsi B-də olan və D ilə C-yə çəkilən düz xətlərdən ibarət olan bu bucaq D, B, C-dir. Və bu da olur 90 çıxılsın. 25 edir 65. Əvvəlki misalları daha geniş izah edəcəm. Çünki uşaqların çoxu həmişə qarışdırır təpə bucaq hansıdır, hansı bucaq istəyir. Ona görə biraz geniş izah edirəm. Daha sonra isə misallara öyrək alışdıqca daha tez-tez izah edəcəm. 9-cu misalda deyilir ki, uyğun tərəfləri paralel olan iki bucaqdan biri 50 dərəcədirsə, ikinci bucağı tapın. Uyğun tərəfləri paralel olan iki bucaq ya bir-birinə bərabərdir, ya da onların cəmi 180 dərəcəyə bərabərdir. Eləcə də uyğun tərəfləri perpendikulyar olan iki bucaq ya bir-birinə bərabərdir, ya da onların cəmi 180 dərəcəyə bərabərdir. Əgər iki bucaqdan biri 50-dirsə, digəri də ya 50-dir, ya da 132 cəmi 180 olsun. 130-dan 50-nin cəmi 180 olsun. Cavab edir, deyib, bəndir. 11-ci misalda deyilir ki, fərqi 30 olan qonşu bucaqları tapın. Qonşu bucaqların cəmi 180-dir. Fərqi 30 cəmi 180-dir. Yəni, istəsəz sistem tənliklə də yazarsınız, istəsəz şüvahidə taparsınız. Fərqi 30 cəmi 180 olanda 180-dən 30-u çıxırıq, elir 150. 150-ni 2-yə böləndə 75. 75 kiçik bucaqdır. Digərisi 30 dərəcə böyükdür. Yəni, fərq 30 o demək ki, biri digərinə 30 dərəcə böyükdür. Onda digəri də olur 75 üstə gələk 30, yəni 105. 15-də deyilir ki, hansı təklif doğrudur, doğru deyil. Deməli, birincidə deyilir ki, iki müxtəlif düz xət ya kəsişmir, ya da yalnız bir nöqtədə kəsir. Düzdür, iki düz xət. Əgər kəsişmirsə, deməli, onlar paraleldir. A bəndi düzdür. İxtiyari iki nöqtədən bir və yalnız bir düz xət keçirmək olar doğrudur. İxtiyari iki nöqtədə iki nöqtəni bir düz xətlə birləşdirirlər. Bir düz xət üzərində düz xətdən yalnız bir müstəvi keçirmək olar. Xeyr, bir düz xətdən sonsuz sayda müstəvi keçirmək olar. Düz xət üzərində 3 nöqtədən yalnız biri digər ikisi arasında yerləşir. Aydın məsələdir. Məsələn, A, B, C düz xət çəkmişəm, AC qıraqlarına qoyub, B ortasına qoyuramsa, ana C-nin arasında B yerləşir. Düz xət müstəvini 2,5 müstəviyə ayırır, düz, doğrudur. Bir düz xət çəksəm, 2 hissə alınacaqdır. Cavab edir C bəndi. 19-da deyilir ki, bucağa qonşu olan iki bucağın cəmi 260 olarsa, verilən bucağı tapın. Bucağa, alfaya, qonşu olan iki bucağın cəmi 260-dır. Aydın məsələdir ki, bunlar qarşılıqlı bucaq olduqlarına görə qarşılıqlı bucaqlar bərabərdirlər. Olur 2 beta bərabərdir 260-dan, beta 130-dur. Betanın qonşusu alfadır. Bizdən də alfanı istədiyinə görə bunların ikisinin cəmi 180 dərəcədirsə, alfanı tapanda 180-dən 130-u çıxaram, edir 50 dərəcə. 22-də deyilir ki, qonşu bucaqlardan biri digərindən 9 dəfə böyükdürsə, bu bucaqları tapın. Qonşu bucaqların cəmi 180 dərəcədir. Biri x-dir, digəri 9 dəfə böyükdürsə, 9x olur. X-ı 18 tapıram. Biri 18-dirsə, digəri 180 çıxılsın 18, yaxud da 9 vuraq 18-dən 162 olduğu tapılır. 25-də deyilir ki, iki düz xəttin kəsişməsindən alınan bucaqlardan biri o birindən 20 dərəcə kiçikdir. Bucaqlardan kiçiyini tapın.
Biri digərindən 20 dərəcə kiçikdir. Yəni digər böyükdür. İstəsəz buna x, buna 2 çıxaq 20 deyərsiz. Mən kiçiyini tap dediyinə görə elə x ilə kiçiyini işarə edirəm. Böyük də ondan 20 dərəcə böyükdürsə, x üstə gələ 20 olur. Qonşu olduqlarına görə cəmi 180 olmalıdır. 180-dən 20-ni çıxanda edir 160. 160-ı da 2-yə böləndə cavab edir 80. Kiçik bucaq 80-dir, böyük bucaq 100. 26-da deyilir ki, beta ilə alfanın fərqi 40-dır və A ilə də B paraleldir. Alfanı tapın. Sizə belə bir rahat üsul deyim. Əgər AB düz xətləri paraleldirsə, onda kor bucaqlarla iti bucaqların cəmi, yəni bir kor bucaqla bir iti bucağın cəmi 180 dərəcədir. Bütün iti bucaqlar eynidir, bu kəsişmədən alınan bütün iti bucaqlar bərabərdir və bütün kor bucaqlar da bərabərdir. Korlarla itilərin cəmi 180 dərəcədir. Onda olur, cəmi 180 fərqi 40-dan tərəf-tərəfə toplasam betaların, betanın olur 140-ın yarısı, daha doğrusu tərəf-tərəfə toplayanda 210-un yarısı 110 olur beta. Tərəf-tərəfə çıxanda isə bizdən yəqin ki, kiçik bucağı istəyirdi, ona görə ki, tərəf-tərəfə çıxmışam mən. Alfada mənfi alfanı çıxanda 2 alfa, betadan beta çıxıram qalmır, 180-dən də 40-ı çıxıram, 140, alfada olur 70. 29-da deyilir ki, uyğun tərəfləri paralel olan 2 bucağın fərqi 14-dür, kiçik bucağı tapın. Mən dedim ki, uyğun tərəfləri paralel olan 2 bucaq ya bərabərdir, ya da ki, cəmi 180 dərəcədir. Əgər 2 bucağın fərqi 14-dürsə, deməli, burada bərabərlikdən söhbət belə gedə bilməz. Cəmi 180 dərəcə olan hissəsini götürürəm. Fərq 14, cəmi 180 və tərəf-tərəfə toplananda alfanın 97, betanın isə 183 olduğunu tapdım. 30-cu misalda deyilir ki, bucaq 1-nə, bucaq 4-nə, bucaq 2-nin cəmi 300 dərəcədirsə, bucaq 3-ü tapın. Aydın məsələdir ki, bunların 4-ünün də cəmi 360-dır. Əgər 3-ünün cəmi 300-dürsə, deməli, burada bir bucaq 3 qalıb, bu da 360 çıxaq 3-dən 60-a bərabər olduğu alınır. 36-cı misalda alfa ilə A ilə beta perpendikulyar paraleldir və C B-yə perpendikulyardır. X-i tapın deyir. C B-yə perpendikulyardırsa, deməli 2 alfa ilə alfanın cəmi 90 dərəcədir. Onda alfanın 30 olduğunu alıram. Alfa 30-dursa, mən bayaq dedim ki, paraleldə itilərlə çorların cəmi 180-dir. Onda X-i tapanda 180-dən 30-u çıxıram, edir 150. 40-cı misalda deyilir ki, uyğun tərəfləri perpendikulyar olan bucaqlar 2 bölək 3 nisbətindədirsə, kiçik bucağı tapın. Uyğun tərəfləri paraleldirsə, yaxud da perpendikulyardırsa, ya bunlar bərabərdir, ya da cəm 180 dərəcəyə bərabərdir. Nisbət 2 bölək 3 o deməkdir ki, bunlar bərabər deyil. Bərabər olsaydı 1 bölək 1 olardı nisbət. 2 bölək 3-dürsə, deməli, bunların cəmi 180 dərəcəyə bərabərdir. Və buradan da 5x-ın 180 dərəcəyə bərabər olmağına x-ın 36 olduğunu tapıram. Bu, hələ mənim tapdığım bucaq bizim istədiyilən bucaq deyil. Bizim kiçiyi istəyir. Kiçiyi istədiyinə görə 2-ni 36-ya vuram, 72. Böyüyü istəsəydi, 3-ü 36-ya vuracaqdım, cavab edəcəkdi 108. Uzunluğu 48 cm olan, 44-cü misal oxuyuram, AB düz xətti parçası. Üzərində M nöqtəsi götürülüb, AM parçasının uzunluğu MB-dən 7 dəfə böyükdürsə, MB-ni tapın. AM MB-dən 7 dəfə böyükdür. AM 7x-dırsa, MB də olur x. 7x-dan x-ın cəmi 48 edir, x-ın da 6 olduğunu tapıram. 155 dərəcəli bucağın təpəsindən çıxan şua onun dərəcə ölçüləri fərqi 25 olan 2 bucağı ayırır. Alınan bucağın, deməli, alınan böyük bucağı tapın. Deməli, biri digərinə 25 dərəcə böyükdürsə, fərqi 25 o demək ki, biri digərinə 25 dərəcə böyükdür. Onda biri olur x, digəri olur x üstə gələk 25 cəm isə 155-dir. Və buradan x-ın 65 olduğunu tapıram. Bizdən böyüyün istədiyinə görə 65-in üstə 25-i gələndə edir 90 və bu da bizdən axtarılan cavabdır. 50-ci misalda ABC düz xətləri nöqtələri bir düz xət üzərindədir və ölçüləri verilmişdir. Hansını digər iki nöqtə arasında yerləşdiyini istəyir. Ən uzununu götürürük, qıraqlara yazırıq. A ilə C dediyinə görə 8,6 ən böyüyüdür, qıraqlarda olur. AB 7,8-dir, BC-də 0,8-dir. 0,8-də 7,8-in cəmi 8,6-dır. Deməli, B A ilə C arasında yerləşir. 50-dən sonraki izahı isə
tezliklə yükləyəcəm. Diqqətiniz üçün təşəkkürlər.